Verilişin baş sponsoru, gözəlliyin və keyfiyyətin rəqibsiz lideri Femina'dır. Tamaşaçılarımız, hoş gördük hər birinizi. Artıq illərdir sevə-sevə izlədiyiniz və dəyər verdiyiniz Harmoniya verilişini Lider televiziyasında izləyəcəksiniz. Və şəhərimizdə harda, hansı məkanlar açılır, dəb aləmində nə yeniliklər var, gözəlliyinizin və sağlamlığınızın qeydinə qalmaq istəyirsiniz və yaxud da ki, ev interyerində nələr dəbdədir bilmək istəyirsinizsə, elə isə ekrana yaxın əyləşin, bütün bu suallara cavabı birazdan alacaqsınız. Əziz tamaşaçılarımız, sujetimizi Elor Çılçıraqdan təqdim edirik. Pərviz mənim, xoş gördük sizi. Hər vaxtı seyir olsun Ülvia xanım. Biz sizi, tamaşaçılarımızı sizin verilişimizdən salamlayırıq. Hər verilişimizdə söz vermişik ki, mağazamızdakı məhsullardan, yeniliklərdən sizə söhbət açaq. Bugün də istəyirik ki, tamaşaçılarımıza ən son gələn çox maraqlı, biri-birindən gözəl, yəni kovunlu modellərindən, yəni bağ üslubunda olan çılçıraqlardan söhbət açardıq. Fikir verirsiniz, həcmi diametri 1 metr 30 santıdır, hündürlüyü, yəni zəncirsiz 1 metrədir. Haradasa 45-50 kvadratlıq mansard tipli otaq üçün nəzərdə tutulub. Hər verilişimizdə söyləyirik bunu müştərilərimizə, istənilən çılçırağı, istənilən otağa asmaq olar. Sadəcə olaraq, əsas evin interiyerinə dizaynla uyğun gəlsin. O nöqtəyi nəzərdən mən öz zövqümlə dedim ki, mansard üçün çox maraqlı modeldir. Əlbəttə, sözsüz bağ evlərində zal otağına da qoya, qonaq otağına da qoyula bilər. Eyni ilə bu modellərin balaca həcmləri də var və biraz rəng çaları fərqli. İndi ən son gələn modellərdəndir. Mən sizə söylərdim ki, indi ən son kataloglarda, dizaynlarda özünüz görürsünüz, bu rəngdə qapılardan istifadə olunur bağ evlərində. Və bu cür nə çılçıraqdan müştərilərimiz yararlana bilərlər ki, əgər belə bir çılçıraq da həmən otaqlarında assalar, fikir verirsiniz, biz müştərini, yəni hər zövqünü nəzərə almışıq ki, fikirləşməsin ki, çılçıraq asıldı, həmən otaqda ona uyğun, interiyerə uyğun, belə bir gözəl bir, bəli, saatdan da yararlana bilərlər. Eyni də baxın, bu model, Ülviyyə xanım, çox gözəl modeldir, ən son gələn modellərdəndir. Lampaları da fikir verirsiniz, çox qeyri-adi bir lampaları var. Həmən patronlara istənilən cür, yəni o lampaların cürbəcür formaları var. Şar formasında var, uzun sof formada var, armudvari formada var. Yəni həmən modellərdən yararlanmaq olar. Haradasa 28-30 kvadrat üçün nəzərdə tutulur. Müştəri bizdən çılçıraq alırsa, o hamısı onun içindədir, özləri gətirəcəklər, asacaqlar, təhvil verəcəklər. Sözsüz, neysə müştərinin evində dizayn uyğun gəlməyəcək, işıqlandırmayacaq, zövqücü olmayacaq. Elə həmən gün, həmən dəqiqə müştərinin problemini həll eləməyə hazırıq. Ustalarımız orada işləyə-işləyə, müştəri yönləndirilir birbaşa olaraq mağazamıza. Şəhərdə 3 mağazamız var. Söylədiyimiz kimi, hansı mağazamız müştəriyə rahatdırsa fərqi yoxdur. Gedib o mağazada yeni modeli seçib, elə həmən günü də ustalarımız tərəfindən həmən modellərdə müştərinin evində asılacaqdır. Elora gəlsinlər, Elordan yararlansınlar. İndi sizlə ikinci mərtəbəyə qalxıb daha gözəl modellərimizdən sizi tanış edəcəyik. İstənilən müştərinin zövqünə uyğun olaraq bizim mağazamızda müştərilərimiz bu məhsullardan yararlana bilərlər. Baxın, hal-hazırda dayandığımız bu modellərdən söhbət açmaq istəyərdim. Görün, nə gözəl lüstradır. Sadə, ağ rəngə boyanmış, fikir verirsiniz, klassik üslubu da, işləmələr naxışlarlandır, çox maraqlı modeldir. Həmən lüstranın, çılçıranın alt hissəsində də həmən naxışlarla toxunulub. Eyni ilə həmən naxışlar plafonlarda da verilir, fikir verirsiniz. O plafonlar da yananda bir xüsusi bir gözəllik verir ona və çox möhtəşəm görsənir. Bu modelimiz də haradasa bir 28 kvadrat üçün, 30 kvadrat üçün nəzərdə tutulub. Eyni ilə bu modelin də, baxın, yanında 15 şamlısı var, haradasa bir 45-50 kvadrat üçün, pilləkən arası üçün, 2 mərtəbənin arası üçün
O cür nə gözəl, möhtəşəm belə nəhəng 3 mərtəbəli modeli var ki, 28 şamdan ibarətdir. Onu da 2 mərtəbənin arasında açsaq, çox belə gözəl və maraqlı görsənər. Həmçinin o ağalardan əlavə fikir verirsiniz, bu modellərdən söhbət açmaq istəyirdik. Formanı görürsünüz, yəni daş bu modellərdə heç plafondan da istifadə olunmayıb, sırf kofqa dəmirdən hazırlanıb. Onun elə incəliyi, gözəlliyi ondadır. Və lüstranın, çılçırağın yuxarı hissəsinə baxın, ona gözəlliyi qatan, onun yuxarıdan gələn o zəncirləridir. Ona qədimlik verir, ona yəni gözəlliyi verir. Çox maraqlı modellərdir. Müştərilərimiz adətən bizi görürsünüz otaqlarında belə bir çılçıraq asırlar. Fikirləşirlər ki, otaqda şəkil qoyacaq. Şəkilin üstü üçün də işıq qoyulub. Ora lüstra uyğun, bir də görürsünüz, belə kovunu modellər seçim eləmək çətin olur. Biz onları da nəzərdə almışıq. Fikir verirsiniz, belə bir çılçıraq evdə asılsa, həmən otaqda belə bir gözəl bir portretdən, şəkildən istifadə eləyib yararlana bilər müştərilərimiz. Müştəri bir neçə model almaq istəyir, imkanı çatmır birdən, yəni bütün evinin, bütün mənzilin çılçırağını alsın. O nöqtəyi nəzərdən təmənnasız, qorxmayaraq, hünər eləyib gəlib bizim mağazalarımıza müştərilərimiz girə bilərlər, modellər çayımızı içə-içə seçib, seçdiyi məhsulun ilkin olaraq 25%-ni mağazaya ödəyib, heç bir banka gedmədən, tək şəxsiyyət vərəqəsi ilə 25%-ni ödəyib, qalıq 75%-i aylara bölüb hissə-hissə müştəri ödəyə bilər. Həm onun üçün çox ağır olmayacaq, həm də hər ay cüzi bir faiz gələcək. Amma müştəri deyəcək ki, mənim çılçırağım Elordandır. Ona görə müştərilərimiz Elora gəlsinlər, Elordan yararlansınlar. Çatdırılma, quraşdırılma bizim mağazamızın öhdəliyindədir. Pulsuz, təmənnasız müştərinin evinə gəlinəcək, baxılacaq, müştərinin zövqünə uyğun modellər seçilib, ona təklif olunub, sözsüz son söz müştəri deyəcək. Özlərinin evində asılacaq, təhvil veriləcək. Çılçıraqlarınız Elordan olsun. Mənim xeyirxah gözəlim Ülviyyə xanım, mənim de görüm bu hansı məkandır bura? Ulduz xanım, xoş gördük sizi, xoş gəlmişsiniz bizim əziz doğma Despina Butika. Ay nə gözəl, bura bir başqa aləmdir. Bayaqdan baxıram inansan, o qədər gözəl geyimlər var burada, bir-birindən gözəl. Özü də hər ölçüdə, bəli, hər ölçüdə, hər rəngdə, hər fasonda çox gözəl geyimlər var. Bax, elə birini mən geyinmişəm, buna bax. Gör, nə gözəldir. Bilsən, mən belə sərbəst geyimləri çox xoşlayıram. Çox burada mən istədiyim hər cürə geyimlər var. Olur xanım, sizə təşəkkür edirəm. Sədaqət mamanı gətirə bilmirdik ha bura. Yox, o həmişə xoşu gəlir gəzməyə, mağazinləri, şopingi sevir. Özdə ki, mütləq şəkildə sport geyimləri, idman geyimləri geyinir. Əlində olsa, hətta səhnəyə də sazından o geyimdə çıxar, amma yəni rahatlığına görə, öz rahatlığını düşünür. Ona görə də burada çox gözəl idman geyimləri var. Şərt o deyil, idmana gedəndə geyinmək üçün. Yəni, ümumiyyətlə elə geyinir, gündəliyə o qədər yumşaq, belə gözəl də, həm də eyni zamanda əyilməyən keyfiyyətli. Buna baxıram bayaqdan, fikir verirsən nə gözəldir. Bax, fikir ver, bu qeyri-adi bir geyimdir. Altdakına bax, nə gözəl, bir-bir. Arxa hissəsində də eyni aplikasiyadır. Baxın, tamaşaçılarımız da baxsınlar. Çox gözəl. Bilsən, qeyri-adi bir formadır, fərqli bir formadır, çox da gözəldir. Rənglər də bir-birini tamamlayır. Bəl. Gəlib alsınlar, özlərini rahat hiss eləyəcəklər. Mən burada o qədər gözəl geyimlər gördüm ki, necə deyərlər, məni görənlər, mənim dediklərimi eşidənlər gəlsin bura. Gəlsin bura, alsın, sonra mənə sağ ol deyəcəklər. Sədaqət, o qədər gözəl görünürsən ki, əziz xanımlarımız, baxın. İtalyan markası, İtalyan modeli çox gözəl bir geyimdir. Yugen, yugen, yugen deyirlər, xarab olmur, onlardandır.
özü ayaq hissəsi belə. Biz necə uzaqdan bilinmir kapridir. Bədəndə gözəl oturur və yaxınlaşanda görsən ki, kapridir. Sinəsində zərif bir neçə ədəd gülləri var. Çox gözəldir bu. Çox gözəldir. Paltarı çox sevdim. Sənə də çox yaraşdı. Yəni ölçüləri də var əziz xanımlarımız. Və bir sözü vurğulayım. Əgər qış kolleksiyası istəyirsinizsə, qardrobunuzu yeniləmək istəyirsinizsə, bir paltolar var burada. Elə gözəl, elə keyfiyyətli, təbii xəzdən. Bunun nə qədər gözəl tikilişi var. İçərisinə baxın hələ bunu. Nə gözəllikdədir bu. Çox səliqəli. Despinadakı bu qış kolleksiyasına nəzər yetirirsiniz. İnanın ki, alırsınız, geyinirsiniz, baxırsınız. Əgər bax bu geyimləri bəyənməsəz, mən Instagram səhifəm açıqdır. Ülviyə Allah verdiyə bax. Yəni orada istədiyiniz fikri yaza bilərsiniz. Sadəcə olaraq demək istəyirik ki, Despinada geyimlər çox gözəldir. Bütün xanımlarımız bu gözəlliklərə layiqdirlər. Həddindən artıq, həqiqətən çox gözəldir Despinada paltarlar. Adətən qardrobumuzda qara geyimlərə üstünlük veririk, amma burada, məsələn, sizə qırmızı rəngdə bir kostyum göstərmək istəyirəm. Bir çox fərqli bir modeldə, sinə hissəsində, ön tərəfində də bax belə bir forma verilib və bu forma arxa hissədə də var. Bədəni gözəl göstərəndir, bu bel incə göstərir bu. Yeniyetmə incə xanımlar üçün belə bir geyim də var. Baxın, necə gözəldir. Bu fransız modelidir, çox gözəldir. Çox gözəl bir geyim, ay xanımlar, baxın bir. Məşhur bir markanın modelidir, yəqin ki, tanıyanlar bildilər. Və ən gözəlliyi odur ki, ölçüləri, hansı ölçüyə qədər istəsəniz, burada geyimlər var. Və isti geyimlər, hal-hazırda, mövsümün payız kolleksiyası. Baxın, burada isti geyimlər necə gözəl. Adətən qış geyimləri tək olur, yəni bir dənə köynək olur, amma mənim xoşuma gələn nədir? Burada dəstdir, qış geyimləri, bax belə dəst həmişə hər yerdə olmur. Buna bana nə gecəkdir? Bəh, buna bax, gör nə gözəldir. Yun material deyirlər. Yundur, yəni toxunma materialdan. Ay xanımlar, gəlin Despinaya. İsti-isti geyinin, gözəl, yumşaq geyimlərdən geyinin. Qiyməti də çox. Soyuq dəyməsin sizə. Ümumiyyətlə, yenə də demək istəyirəm. Despinada geyimlər çox gözəldir. Əziz tamaşaçılarımız, növbəti sujetimizi MAF Pərdə Aksesuarından təqdim edirik və gördüyünüz kimi çox əziz qonağımız var. Bizim dəyərlimiz, xalq artistimiz hər zaman öz zövqi ilə, öz xanımlığı ilə seçilən Mələk xanım xanımdır qonağımız. Əzizim mənim, xoş gəlmişsiniz Mələk xanım. Çox sağ olun, çox sağ olun. Bu günləri MAF çox gözəl, çox zövqlə bəzədilib. Burada gözəl bir ab-hava var. Çox xoşuma gəldi. Səliqəli, zövqlü. Heç elə bil ki, mağaza deyil, elə bil ki, belə bu gəlib burada əyləşib, bir rahatlanmaq üçün belə bir yerdir gözəl. Elə bizim gəlişimizlə əlaqəli burada iki vitrini yeniləyiblər, tamaşaçılarımız ilk dəfə görəcəklər. Çox gözəl rənglərdir, bir-birindən həm ahəng. Bilirsiniz, gözü yormadı. Şəxsən mən, yəni çox biraz adım çıxıb kapriz, kaprizli xanımla. Necə olursan, yəni hər şeyə o qədər diqqətlə, hər şeyə... O qədər belə məsuliyyətlə, zövqlə yanaşırsan, hər şeyi bəyənmirsən, deyirlər kaprizlidir. Amma gözəl şeyi necə bəyənməyəsən? Bax, gözəl quruluşda, gözəl rənglər yormur. Nə qədər istəsən, baxsan, yormayacaq. Və o birisi də, və bu da, onu elə gözəl belə dizayn veriblər. Həm də rəng də çox sakit. Tərif naminə demirəm, doğrudan. Yəni ki, mən çox xoş gəldi, çox bəyəndim. Mələk xanım, burada materiallar yəni əsas. Necə yumuşaqdır. Kənardan baxanda haradasa elə bilirdim ki, biraz belə cod elə gəlirdi. Amma elə bil ki, o vilur
parçaya el vurarsan yumuşak. Tam payız ehbaruhiyeli bir perdedi. Çok çok, bak bu da çok güzeldi. Yumuşak. Başka bir perde var Mələk xanım. Mən tamaşaçılara demək istəyirəm ki, bu pərdəliyi ola bilər başqa mağazalarda görsünlər. Amma orijinalını, yəni bütün... Bəli, bu orijinalıdır. İstər materialca, istər naxışları... Yəni onun, İspaniyanlıdır bunlar, hə? Bəli, bu pərdəliklər İspaniyanın pərdəlikləridir və onun üzərindəki o naxışlar xüsusi metodla və maşın boyası ilə işlənib. Yəni illərlə qalsa belə, yəni öz gözəlliyini, öz tərəfətini qoruyub saxlayacaq və bu pərdələrin başqa rəngləri də var. Yəni xanımların evlərinin dizaynına uyğun başqa rənglərdə də sifariş vermək olar. Çox gözəl. Mələk xanım, mən bilirəm ki, siz İtaliya geyimlərini, İtaliya markalarını çox bəyənirsiniz. Və indi sizə təqdim etmək istəyirəm. Bu vitrindəki pərdəliklər İtaliyanın çox məşhur markasının pərdəliyidir. Bu elə bil ki, məxmər, hə? Məxmərdir, hə? Bilirdim, məxmərdir. Çox qəşəngdir, həddin adı doğrudur. Təsəvvür eləyin, başqa rəngləri də var. Bir baxın, tamaşaçılarınıza da göstərək. Amma yenə deyirəm, yenə də yorucu deyil. Bəli, çünki... Orijinaldır. Sizə çox təşəkkür edirəm. Doğrudan da bu da tamaşaçı sevgisidir ki, siz bugün bizimlə birlikdə tamaşaçılarımıza bu məkanda olan pərdəlikləri təqdim edirsiniz. Bu kataloqu göstərək ki, hansı ki burada çox orijinal, qeyri-adi pərdəliklər var. Valla göz oxşuyurlar, rənglər də çox incə, işləmələr çox incə. Burada baxın, ipək saplarla işlənib. Bəli, işləmələr çox belə zərif işlənib, belə səliqəli. Bax, nə qədər baxdıqsa, vərəqlədik, baxdıq. Elə bir, yəni, elə biri olmadı ki, deyim, yox, bundan xoşumuz gəlmədi. Doğrudan, hamısı bir-birindən gözəl oldu. Biz də tamaşaçılarımıza hər zaman ən gözəlini təqdim edirik. Maf Pərdə mağazası da bu məkanlardandır ki, tamaşaçılarımızı bura dəvət edirik və deyə bilirik ki, burada siz orijinal pərdəlikləri əldə edəcəksiniz və çatdırılma, quraşdırılma ödənişsiz olacaq. Yəni, yetər ki, gəlin, hər evin büdcəsinə uyğun burada pərdəliklər var. Yəni, əgər daha böyük sifarişlər varsa, otellər, bağ evləri və yaxud da ki, hər hansı bir ofislər üçün daha da indirimlər də olacaq. Hər birinizi MAF-a dəvət edirik. Siz də buyurun, gəlin. Burada çox gözəl xidmət, çox gözəl, zövqlü pərdələr evləriniz üçün. Buyurun, gəlin, yanılmazsız. Əziz və dəyərli tamaşaçılarımız, yenə də gözəllik sujetimizi təqdim edirik və bizim əzizimiz, dəyərlimiz Vəfa xanımın Vəfa Kosmetoloji Mərkəzindəyik. Vəfa xanım, xoş gördük sizi. Vəfa xanım, yenə də bugün də yeni bir pasiyentimizi təqdim edirik. Artıq tamaşaçılarımıza bir adət ənənə çevrilib ki, hər həftə sujetlərimizdə bir yenilik görsünlər. Müalicənin nəticəsini tamaşaçılarımıza təqdim edək. Ülviyyə xanım, bizə müraciət edəndə gözəl xanımımız kifayət qədər ciddi problemləri var idi. Problemlərin əsası daxildən gəlirdi. Həm daxildən müalicələrimizi aldıq, həm üzdən müalicəmizi etdik. Dərisindəki problem yağlılığın fonunda baş verən bir problem idi. Amma biz akne vulgaris deyirik, yəni daha pik nöqtəsində idik sızanaqların. Dəraltı gənə normalda bütün insan orqanizmasında var. Dəraltı gənənin miqdarının artması və yaxud da mikroskopiya, dermoskopiya etdikdə bizim gənəni görməyimiz normal haldır. Yəni, gənə bizim dərimizin ölmüş hüceyrələrini təmizləmək üçündür. Gənə diaqnozu qoyub biz deyilmirik ki, dərə altı gənə aşkar etdim və burada sırf problem gənədir və gənə olaraq da çözüləcək. Xeyr, yəni bunu yanlış anlayanlar da olur. Dərə altı gənə heç bir zaman özünü sızanaq formasında görsətmir. Özünü komedonlar formasında görsədir. Yəni, burada kiprik qaş tökülməsi ola bilər, saçda seyrəlmələr ola bilər, quru qaşınmalar ola bilər, yəni quru dərinin özünə məxsus problemi
olur, yağlı dərinin özünə məxsus problem olur. Qızımızda isə infeksiya stafilokok aşkarladı. Burun udlaq yolundan yaxmaz nəticəsində biz bəzi məqamları önə çıxartdıq, ciddi anemiyasını aradan qaldırdıq, yəni dalağın böyüməsi var idi, qaraciyərdə patologiya var idi. Yəni bu səbəbləri komple şəkildə aradan qaldırdıq və bugün bu ideal nəticəni əldə etdik. Çapıq müalicəsini xüsusi olaraq vurğulamaq istəyərdim. Yəni son yaxın 3 ilə qədər belə deyək, biz çapığı tam aradan qaldıra bilmirdik. Yəni çapıq toxuması gec bərpa olan və hətta bərpa olunmayan xəstəliklər kimi dəyərləndirirdik. Bugün qızımızın çapığını siz öncəsini göstərəcəyik. Öncəki ilə bugünə baxdıqda biz 70-80% uğur əldə etmişik. Bugün də aparacağımız prosedura plekser cihazı ilə olacaq. Plekser cihazı ilə biz işləyirik və heç bir pigment ləkəsi qalmır pasientin dərisində. Çünki bizim yanaşmamız çox doğru və düzgündür. Təbii ki, qızımız günəşdə bir günəş vannası qəbul etməyəcək, bir günəşlənməyəcək, buna icazə verməyəcək. Bu proseduranda plekser cihazı ilə həyata keçirəcək. Yəni, bugün sizin gördüyünüz mükəmməl bir nəticədir. Həm daxildən incələmişik, daxildən qızımız tam normal vəziyyətdədir və dərisi də göz qabağındadır. Demək, bu problem mənim üzümdə haradasa 2-3 ilə yaxın idi ki, var idi və mən çox yerə getdim əvvəllər, amma yenə heç bir nəticə əldə edə bilmədim də və Vəfa xanımın yanına gələnə qədər, yəni bu müddət ərzində o qədər də uğurlu nəticə əldə etməmişəm. Çox şükür Vəfa xanımın yanına gəldim və çox sağ olsun, məni əvvəlki həyatıma qaytardı. Bu qızımız çox kövrək bir qızımız olduğu üçün o məndən ilham alır, gəldim yanına. Əzim, həkimin yanındadır. Və bu xəstəliyə qalib gəldik. Bu gün qüsursuzuq, əzim. Məncə, əziz tamaşaçılarımız, bu gözyaşları məmnunluq gözyaşlarıdır, təşəkkür gözyaşlarıdır. Vəfa xanım, sizə təşəkkür eləyirəm. Doğrudan da biz də kövrəldik. Bilirəm ki, tamaşaçılarımızın içində də əgər bu kompleksinə yaşayan insanlar varsa, ola bilər bəzən deyə bilərlər, xəstədir, bəlkə dəvət olunub, çağrılıb, öyrədilib. Amma əziz tamaşaçılarımız gözyaşlarını gördünüz, yəni bu səmimiyyətdir. Yəni, bunu bu cürdə qəbul eləyin, xahiş eləyirəm. Düzdür, tam səmimi olaraq, həqiqətən bir sözlə mükəmməl bir nəticə əldə edib Vəfa xanım. Mənə əvvəlki həyatıma qaytarıbdı, çox sağ olsun, minnətdaram, əlləri hər zaman, qızıl əlləri hər zaman var olsun ki, o mənim kimi nə qədər insanı həyata qaytarır və çox sağ olsun. Tamaşaçılarımız, hər hansı bir dəri probleminiz varsa, mən bunu artıq illərdir deyirəm. İstərsə də kosmetoloji proseduralar etdirmək istəyirsinizsə, Vəfa xanım və onun peşəkar kollektivi sizin qulluğunuzdadır. Buyurun, müraciət edin və gözəlləşin. Verilişimizin baş sponsoru Femina Xəzləri Qaleriyasından tək şəxsiyyət vəsiqəsini təqdim etməklə 50% endirimlə istədiyiniz xəzi həm də 30% ilkin ödəniş ödəməklə 5 ay hissələrlə faizsiz kreditlə də əldə edə bilərsiniz. Və xəz alan hər kəsə dəri məhsullarından xüsusi hədiyə 60% endirim. Və ad günü olan hər kəs şəxsiyyət vəsiqəsi ilə yaxınlaşaraq ad günündən 3 gün ərzində 60% endirimlə xəz və dəri məhsulu ala bilər. Femina, xəzin həzzini yaxşı. Əziz tamaşaçılarımız, Femina'nın baş sponsorluğu ilə qısa bir aradan sonra verilişimiz davam edəcək. Əziz tamaşaçılarımız, növbəti sujetimizi artıq 10 ildir bizimlə bərabər olan Femina'dan təqdim edirik və burada Damla ilə bir yerdəyik. Təşəkkür edirəm Üviyyə xanım. Çox minnətdarım ki, hər zaman bu ən gözəl məkanları sayənizə tanıyırıq. Femina artıq
demək olar ki, hər qış bütün xanımların belə deyək, istisarılacağı bir yuva olub. Çünki özəl xəzlər, rəngarəng xəzlər, hər zövqə uyğun hər şey burada var. Nə yaxşı ki, yenidən bizi dəvət edirsiniz və hər dəfə kolleksiyalarla tanış oluruq. Və təbii ki, biz də özümüzə uyğun şeylər alırıq. Və özəlliyi sevən xanımlar var ki, mən geyindiyimdən heç kəs geyinə bilməz. Onu deyən xanımlar bəli gəlib burada Feminanın VIP-indən özünə uyğun özəl bir dənə olan şubanı götürə bilərlər. Əziz tamaşaçılarımız, növbəti sujetimizdə məhz xanımları ekran qarşısına əyləşməyə dəvət edirik. Çünki belə bir gözəl bir yerdəyik. Podiumun Heydər Əliyev sarayının arxasında olan filialındayıq və hər kəsin çox sevimlisi əzizimiz Mələkxanım xanımla bir yerdə Maftan gəldik bura podiuma. Yəni doğrudan gözəl bir yerdir. İçəridən girən kimi çox gözəl əhval-ruhiyyə ilə qarşılaşdım. Gözəl xanımlar qarşıladı bizi. Bu gözəl məkanda buranı gözəlləşdirən həm də buranın çox gözəl geyimləridir. Vitrindən hansı geyimi götürsəz, əziz xanımlar. Mən bilirəm ki, hər birinizə yaraşacaq, çünki bura podiumdur. Rəngi də gözəldir və istər ətəklə, istərsə də şalvarla çox gözəldir. Çox incə qaldı. Naxışlar çox dəvdədir. Papaqlı, rahat və astarlı deyil, amma çox istidir. Podiumun özəlliyi odur ki, burada hər geyimə uyğun və fəslə uyğun çantalar da tapmaq mümkündür. Marka çantaların A-class modelləridir. Qəşəng çantadır. Maraqlı model, ayaqqabılar. Krasovkalar, ziyafət ayaqqabıları. Gözəl zərif ayaqqabılardır, indi hər kəsin ayağına uyğun. Onlarımız indi gördülər sizi yeni gözəl bir üst geyimi və şalvar ətək. Bəli, yəni. Şalvar ətək özdəki artıq payız gəlir də, payız ayındayıq. Çox rahat, çox isti. Düşünürəm ki, xanımlar alsalar, geyinsələr çox rahat olacaq olar. Hələ sürprizimiz davam eləyir, Mələk xanım. Hələ qalxırıq ikinci mərtəbəyə, orada ziyafət paltarlarıdır. Qalxaq. Göydən enmiş bir mələkdir, bir pəridir özü. Gəldik ikinci mərtəbəyə. Burada da çox fərqli bir ziyafət geyimləri var. Bəli, çox gözəl paltardır. Bilsən, həm də mənim rəngimə düşən, mən bu rəngləri çox sevirəm. Zərif, belə zərləri var və burada kəmər hissəsində də qaşlar. Doğrudan da Mələk xanım çox gözəl yaraşdı. Gözəlliyinizə gözəllik var. Xanımlarımız var ki, əziyyət çəkirlər. Parçaya özü də çox maraqlıdır. Əlində adamın sürüşür, çox belə rahat. Cibləri də var. Düşünürəm ki, mən cibli, hə, xoşlayıram, ciblər olanda. Belə qadına elə bil ki, biraz da rahatlıq verir. Yenə də böyük ölçü xanımlar üçün gözəl bir geyim. Yenə də qiyməti çox-çox münasib. Paltar var, baxan kimi elə bilsən, o sənin əynində. Baba, bu da qəşəng. Xoşuma gəldi bu paltarda. Nə böyüklükdə bir ölçüdür. XXXL. Və qiymətini deyəcəm də 99 manata. Çox bəyəndim bu geyimi. Baxın, necə maraqlı kəsimi var ön hissədən. Baxın, ay xanımlar, sizin sevdiyiniz bir modeldir. Rəng də, yəni elegant, gözəl bir rəngdir. Gözüm də pələng ilindən olduğum üçün yəqin ki. Çox bəyənirəm və mənim qarderobumda da mütləq var belə parçalardan, paltarlar. Necə də gözəl yaraşır.
Ve elə biçilib ki, tam əyninizə uyğun ve bunun böyük ölçüləri ve kiçik ölçüləri de var. Başka formalar da var burada. Həmin parçadan ayrı cür tikilişdi. Baxın, buranın sinə kəsimi çox gözəldir, fərqlidir. Bəli, fərqli sinə kəsimi də var. Da var, hə, bu rəng də var. Hə. Yəni, bu paltarın belə rəngdə də forması var. Plisi. Yenə də qiymət çox münasibdir. Münasibdir. Yəni, 3 filialın üçündə də var. İstər Buzovna qəsəbəsində. Sumqayıtda. Sumqayıtda. Gedəcəyik, Sumqayıta da gedəcəyik, Sonuya da inşallah gedəcəyik. Bu filialımız da Heydər Əliyev Sarayının yaxınlığında yerləşir. Bütün xanımlarımızı gözəl geyməyə dəvət edirik. Ən gözəlinə layiqsiz. Və bəli. Buyurun, gəlin, yeni payız kolleksiyasını öz əlinizdə hiss eləyin. Və əziz xanımlarımız, əgər həyat yeni başlanğıcın özüdürsə, elə siz də, elə sən də əziz xanım, podiumla həyatına belə dəvli, zövqlü... Yenidən başla. Hə? Bəli. Əziz tamaşaçılarımız, növbəti sujetimizi təqdim edirik. Bu sujetdə hər kəsə gözəl gülüş arz edirik. Çünki Ulduzə xanımın yanındayıq. Və mənə nə xoşdu ki, hər həftə burada bir məşhurumuzu görürük. Yəni, sıradan insanları yox. Məhz Ulduzə xanım məşhurların Ulduzəsidir. Bugün də sevimli aparcımız, gözəl xanım, İlahə xanımla bir yerdəyik. İlahə xanımın da gülüşünün səbəbkarı bizim əzizimiz Ulduzə xanımdır. Təşəkkür edirəm, çox sağ olun gözəl təqdimata görə. Bir həmkarımdan bu sözləri eşitmək mənim üçün həqiqətən də böyük bir şərəf verir. Ulduzə xanım, deyirsiniz ki, nə xoş ki, hər dəfə burada məşhurları görürsünüz. Mən hər zaman bir söz deyirəm, deyirəm ki, ona ulduzlar etibar edir. Belə bir logotip deyək də. Həqiqətən də, çünki Ulduzə xanım sözün əsl mənasıdır, işinin peşəkarıdır və biz çəkilişdən öncə də az da olsa söhbət elədik ki, əslində dişlərimi eləməmişdən öncə bu qədər fərqinə varmırdım. Yəni, düşünürdüm ki, ya onlar da olmazdı, amma bir insan həyatında həqiqətən də dişlərinin formada olması, bəyaz və sağlam olması çox önəmlidir. Ona görə də Ulduzə xanıma öz dərin təşəkkürümü bildirirəm. Əslində, Ulduzə xanım məni kompleksə salmışdı. Bir gün verilişində qonaq idi. Elə belə rahat sual verdim ki, Ulduzə xanım, mənim dişlərim haqqında nə deyə bilərsiniz? Yəni, bu qədər cavab gözləmirdim. Ulduzə xanım baxdı, dedi ki, sənin gülümsəmə haqqın yoxdur. Ay Allah, evə getdim, özümə qapandım, gəldim, qapını döydüm, dedim Ulduzə xanım, o haqqı mənə qazandıracaqsınız və təşəkkür edirəm, həqiqətən də çox böyük bir fərq. Ümumiyyətlə, istər dişlər, istər damaqlar, sağlam, möhkəm, hər yerdə artıq sevərək gülümsəyirəm. Hər kəsi salamlayıram və təbii ki, belə bir ortamda olmaq insan üçün çox xoşdur. Yəni, siz danışdıqca mən sizə baxıram, ən az desəm... Məhz dişlərimizə baxırsınız, hə? İnanın ki, mən sizin heç bir cizgilərinizi görmürəm. Və həqiqətən, sizə baxanda o əminliklə pasiyentimin, yəni məşhur oldu olmadı fərq etməz. Bir pasiyentimin belə ağız dolusu, belə qürurlə mənlə danışmağı, inanın ki, insanda bir fəxr hissi oyadır özünə qarşı. Bəlkə də həyatda bundan gözəl his yoxdur. İnsan özü-özünə fəxr eləməyə başlasın. Siz sağ olun ki, mənə etibar edirsiniz, sağlamlığınızı, gülüşünüzü. Nə xoş mənə ki, sizin kimi gözəl insanların, xanımların gül səbəbi ola bilirəm. Nə gözəl. Ulduzə xanım, ümumiyyətlə mən İlahə xanım danışdıqca fikir verirəm. Hollywood gülüşü deyirlər. İndi müəyyən xanımlar ardıcıl sırayla dişlər sevir. Müəyyən xanımlar və ya bəylər ön dişlərin daha uzun olmasını istəyir. Ya sizcə necədir? Yəni nəyə üstünlük verək? Yox, burada bilirsiniz necədir? Əslində bu istəyə bağlı bir şey deyil. Niyə insanın üz cizgiləri var, üz forması var? Yəni hər kəsə yaraşan bir diş forması və rəngi var. Yəni, bunu təbii ki, həkimə buraxmaq daha məsləhətdir. Olur, çox olur, çox belə hallar rastlaşırıq ki, kimsə rəsmini, hansısa bir Hollywood ulduzunun rəsmini əlində pasiyent gətirir ki, mən məhz belə dişlər istəyirəm. Bu İlahə halda... xanımın dişləri o qədər uğurlu alınıb ki, doğrudan da, yəni deməsəydiniz ki, doğrudan da bu dişlərdə hər hansı bir müdaxilə olunub, mən deyərdim ki, öz dişləridir. Bəli. O qədər təbii. Əsas şərt budur. Ümumiyyətlə, mənim iş prinsipim də budur ki, insanların sağlamlığını və dişlərini bərpa etməklə bərabər onların təbiiliyini qorub saxlamaq. Yəni, biz nə qədər öz gözəlliyimizə görə, ələxsus da qadınlar buna meyilli olurlar, gözəlliyimizə uğrunda nə qədər fədakarlıq etsək, nə qədər
irəliləşdirsək, o qədər də təbiliyimizi qoruyub saxlamalıyıq. Süni olan heç bir şeyi mən fikirləşən bəyənmir insanlar. Bəli. Salam. Buyurun, gəlin, tamaşaçılarımız da görsünlər. Növbəti bir ulduzumuz gəldi. Ayaz. Ayazın da gülünç səbəbi. Ulduz xanımdır. Bəli, artıq bu gün yazım. Onlar elə müayinəmizə, müalicəmizə elə çəkiş zaman edəyək. Onlar Ayaz. İlahə xanımın icazəsi ilə. Əziz tamaşaçılarımız, Ulduzə xanım Instagram səhifəsinə baxsaz, yəni orada bir çox məşhurları görərsiniz. Amma bir sir etiraf edim ki, Ulduzə xanım, sujetimiz efirə gedə-gedə çox məşhurlar var, müraciət ediblər. Məhz sizə müraciət edəcəklər, gələcəklər, yəni hələ bu otaqda çox məşhurları görəcək tamaşaçılarımız. Ayazda nə işlər görmüşsünüz, hansı prosedur? Ayazdan artıq bir il öncədən, nə qədər vaxt keçib Ayaz, unutdum mən. Bir il öncə brekt müalicəsinə başlamışdıq. Ayazda sıx və əyri dişlər var idi. Dişin özünün keyfiyyəti baxımından və də plomlanmış dişlər olduğu üçün estetik cəhətdən bizi qane eləmədiyindən onu qapaqlarla bərpa etmək məcburiyyətində qaldıq ki, onun gülüşünün də Hollywood gülüşünə bənzədi. Və bir neçə gün öncə də Ayaz bizə ağıl dişi ağrısına müraciət eləmişdi və çətin əməliyyat olduğu üçün ikinci dəfə biz onu müayinəyə çağırmışdıq ki, yaranın yerini müayinə eləyək və bu da təsadüfən bizim bugünkü çəkilişimizə təsadüf elədi. Yaxşı ki, gəlmişkən Ayaz, biraz da sən öz Təəssürat olan deyə bilərəm ki, insan stomatoloq adı gələndə, yəni hamı qorxu, necə deyim, fobiyası vardır. Əgər bugünkü gün bir stomatoloqun otağında hamımız güldürüksə, bu namur artıq oradan da yansıdır ki, necə peşəkar stomatoloqumuz var bizim, həqiqətən belədir. Mənim dişlərim, məsəl üçün, qapaq olmağının səbəb mənim fobiyam olub. Mən həkimdən elə qorxmuşam ki, yox, gedmərəm. Son həddə elə çatdım ki, yox, mütləqdir, gedməliyəm. Yaxınlarımdan araşdırdım, Ulduzə xanım məsləhət gördülər. Gəldim və deyirəm ki, kaş bir 10 il qabaqdan tanıyardım. Gələrdim də, yəni o vaxtdan. Vaxtında dişlərini müalicə elətdirərdim. Təbii ki. Amma İlahi xanım, sizi dəvət eləyirəm, gəlin yanımıza. Nə yaxşı ki, doğrudan da Ulduzə xanım bu stomatoloq fobiyasını götürüb aradan. Həqiqətən də belədir. Mən də çox qorxağam əslində. Amma Ulduzə xanım o qədər özü də səmimidir. Bir o qədər də peşəkardır. Ona görə də dəyərli izləyicilərimiz sözün əsr mənasında bizi qədər həssas və qorxan insanlar, fobiyası olan insanlar. Kaprizli insanlar. Rahat gələ bilərsiniz Ulduzə xanım. Bütün bu kompleksləri aradan qaldırmağa qadirdir. İnanın. Ulduzə xanımla gözəl gülüşlərə irəli. Bugün günlərdən gözəlliyim, sefa gəldin, hoş gəldin. Əziz tamaşaçılarımız, növbəti sujetimizi Oasis Ailəvi Restoranından təqdim edirik. Neçə illərin peşəkar stilisti Əfruz xanımın möhtəşəm bir masterklassı təqdim olunur. Sən bana yangın ol efendim, ben sana rüzgar. Tutuşsun gün yansın geceler, zamanımız var. Xeyirli uğurlu olsun, biz gəldik, siz masterklassa başlamışsınız. Maneçilik öyrətmədik və mən də əyləşdim bu xanımlardan bir yerdə sizin masterklassı izləyirəm. Çox sağ olun, xoş gəlmişsiniz. Buyurun sizdə, nəsə işləmək istəyirsinizsə, həvəsiniz varsa başlayın. Deyirəm ki, Əfruz xanım, o qədər aydın şəkildə həm izah edirsiniz, həm göstərirsiniz ki, mən deyirəm ki, birinci dəfə sizin masterklassa yazılandan sonra hətta bir saç düzümü yüngül də olsa edə bilərəm mən də. Deyirəm, bəlkə bir sınıyım. Hə, Əfruz xanım, icazə verirsiniz? Razıyam, buyurun. Əziz xanımlarımız, siz də bir cəhd eləyin. Doğrudan da Əfruz xanımın masterklassları tez-tez keçirilir və biz verilişimizdə hər zaman izah edirik, göstəririk. Gəl gəlinim gönlümə gəl, səndən başqa yar sevəməm. Gəl gəlinim sevgimə gəl,
yüreği başkası çözemez. Gel gelinim gönlüme gel, senden başka yar. Türkiye'de yaşıyorum, orada işliyorum. Afruz Hanım'ı Instagram sayfasından izliyordum ve burada Bakı'ya gelmişim gezmeye. Hem de baktım ki Instagram sayfasında masterclass geçirilecek. Bana merak geldi çünkü işlerini çok seviyorum, doğrudan da çok seviyorum. Geldim, ilk adımımı atıram. Eğer ki görürüm, neyse bir götürebilsem, bir buna da el kabiliyetim yetse, istedim saç işiyle de meşgul olum. Ama məhz bu işi Afruz Hanım'ın işleri sayesinde mən həvəslənmişim. Sabina Hanım Türkiye'de Ankara şehrinde vizajist olarak fəaliyyət göstərir. Ama bugün məhz Afruz Hanım'ın masterclass sayesinde saç eğitimine, saç derslerine almak istedim. Özel. Bəli, bəli. Bayrağı sevirəm. Dedim, girişimində də bayraq əlavə edim. Sevə-sevə işləmişəm tez bir zamanda. Çox möhtəşəmdir doğrudan da. Yəni bu ideya məhz sizə məxsusdur. Sizi təbrik eləyirəm. Bütün tamaşaçılarımız adından təbrik eləyirəm. Və gəlin obrazları. Bəli, üç fərqlidir. Həmişəki kimi. Əslində bunları qızlar özləri istəyir. Gələn kolleqalar daha nələr var? Podium saçlarını daha çox sevirəm. Podium saçları işləmək istəyirəm həmişə. Amma qızlar istəyir, nə istəyirlər onu işləyirəm mən də. Rusiya dövlətinin Ufa şəhərindən qızımız gəlib mənim yanımda öyrənməyə. Təsadüfi deyil, o bugün burada olmağa bir ay ərzində gəlir, öyrənir, gedir. Başqa salon müdirələri var, 17 il, 20 illərlə işləyən ustalar var burdakı. Özləri professionaldır, sadəcə mənlə paylaşmağa gəliblər, sağ olsunlar. Tamaşaçılarımız verilişlərimizi izləsinlər. Gələn həftə verilişlərdə də inşallah Əfruz xanımın təqdimatları olacaq. Bu dəfə fikrimdə böyük bir podium keçirmək istəyirəm. Podiumda da dəvətnamələrlə yenə qızları çağıracağım. Orada öyrənmək yox, hazırına baxacaqlar. Allah qoysa, bəlkə bir 15-20 dənə modellərin üzərində podium saçları. Bu mənim arzumdur, sevə-sevə işləyəcəm onu. Onda gəlib baxarlar inşallah. Masterclasslar olduqca elan verərəm. İnşallah baxarlar, gələrlər. Sən varsın iyi ki şu dünyada inan. Ömrümü emanet edeceğim biri var. Sen varsın iyi ki. Ana, ben seni yürekten tebrik ederim. Bugün senin hem ad günün hem de büyük masterclassındı. Ben seni çok seviyorum. Hamıdan çok. Çok sağ ol. Bir yıl daha geçti. İyi ki sen varsın. Yakışıyor sana sen gülünce. Doğum günün kutlu olsun. Gözyaşın sevinçten olsun. Mutluluklar senin olsun ya. Afruz Hanım, bugün hem de sizin doğum gününüzdür. Doğrudan da çok hoş bir güne tesadüf edip sizin bu master klasını size hele neçə yaradıcılık uğurlar arzu edirik. Ne güzeldi ki böyle peşekar bir ustanın, peşekar bir stilist bugün ad gününde sertifikatlar təqdim edəcək öz həmkarlarına. Teşekkür ederim, çok sağ olun. Bunu özüm istedim, özüme hediye eləmək istedim. Çünkü işimi o kadar sevirim ki bundan büyük mənim için hediye olabilməzdi. Sen benim. Bayramı var yoksa are. Sen bu dünyada meleksin. Uğurlarınız bol olsun. Benim yaşayamam sensiz. Şirin balamız, təbrik edirəm. Xeyrini görəsən canım. Aytacın anası. Ana bala gəlirlər. Təbrik edirəm, xeyrini görəsən. Benim için sıcak bir gün. Kudiyeva, Fatimə. Yarınlarım, her şeyimsin benim. Göstermesin Tanrım, yaşatmasın bana. Nefes bile alamam yokluğunda. Sen benim için. La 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 la. Seninle her şeye varım ben. Sen benim uğurlu yolumsun. Aziz hanımlarımız, siz de növbəti masterclass'da iştirak edə bilərsiniz. Bunun için Afruz xanıma müraciət edin və bizi kimi belə gözəl bir tədbirdə iştirak edin. Hər birimizə uğurlar. İşlər elə belə getsə yaxşıdır.
works the nights by the water. She's gone astray so far. Əziz tamaşaçılarımız, növbəti sujetimizi çox dəyərli xalq təbabətinin siması Məlahət xanım Qəhrəmanovanın Nərgiz klinikasından təqdim edirik. Günel xanımın kosmetoloji otağındayıq. Növbəti bax əsl mövsümə uyğun prosedurları istəyirik ki, tamaşaçılarımıza təqdim edəsiniz. Bəli, sizləri və tamaşaçıları salamlayıram. Bugün biz karbon piling proseduru həyata keçirdəcəyik. Xanımlarımız bilirlər ki, pilinglər hər zaman xanımlara lazımlı bir prosedurdur. Dəri cavanlaşır, gözəlləşir və əgər Nərgiz klinikasında belə gözəl, ən son müasir bir piling aparatı varsa, karbon piling aparatı varsa, doğrudan da bu proseduru etdirməyə dəyər və Günel xanıma müraciət etməyə dəyər. Günel xan, başlayaq. Bəli, başlayaq. Biz istifadə etdiyimiz karbon aparatı digər aparatlarından daha da fərqlidir və daha da güclüdür. Tamaşaçılarımız gördüyünüz kimi prosedur gedir və xanım çox rahat vəziyyətdədir. Necə gedir prosedur xanım? Ağrı varmı? Ümumiyyətlə, necə bir prosedurdur? Yaxşıdır, heç bir ağrısı yoxdur. İkinci prosedur adı gəlirəm. Effekti yaxşıdır. Günel xanım, fərqli bir maska təqdim edirsiniz hal-hazırda. Tamaşaçılarımıza da göstərək. Bu qızıl maskadır deyəsən. Bəli, bəli. Amma fərqli. Bəli, fərqli qızıl maskadır. Yarım saatın ərzində üzlərisində qalacaq. Dəri tipinə uyğun seçmişik bu maskanı. Biz bütün maskaları xarici dövlətlərdən gətizdiririk. Ona görə də bizdə tamamilə fərqli olur. Yəni, xüsusi sifarişlə gəlinən maskalardır. Əziz xanımlarımız və bəylər, siz Nərgiz klinikasında, bu kosmetoloji otaqda tək karbon piling deyə gəlməyəcəksiniz. Burada karbon pilingdən sonra belə möhtəşəm bir kompleks şəkildə tam gözəlləşəcəksiniz, dəriniz rahatlaşacaq. Qoyduğumuz qızıl maska yarım saatin ərzində üzlərisində qalacaq. Ondan sonra misya Lidia maska aparatı tətbiq edib qoyacaq üzlərisinə. Bu aparat vasitəsilə karbon piling prosedurdan əlavə tatuların silinməsi proseduru həyata keçirilir. Bir çox xanımlarımız və bəylərimiz vaxtı ikən elətdirdiyi tatulardan peşman olublar və onlardan azad olmaq istəyirlər. Bizdə bütün tatuların rənginə uyğun olaraq tatuların silinməsi həyata keçirilir. Həm xanımlarımızda, həm bəylərimizdə. Maksimum 5 prosedur arası xoşa gəlməz tatulardan tamamilə azad olurlar. Və ən özəlliyi odur ki, əziz tamaşaçılarımız, siz bütün bu prosedurları dəyərlimiz Məlahət xanıma təşəkkür edirəm ki, hər zaman klinikasında bu stabilliyi qoruyub saxlayır. Bütün bu prosedurları çox münasib qiymətə həyata keçirəcəksiniz. Bunun üçün də Nərgiz klinikasına, bu kosmetoloji otağa məhz Günel xanıma müraciət edə bilərsiniz. Gözəlliyin və keyfiyyətin rəqibsiz lideri Femina'nın baş sponsorluğu ilə bugünlük bizdən bu qədər. Verilişimizin təkrarını çərşənbə günü saat 16-da izləyə bilərsiniz. Və əgər ötən verilişlərimizə də baxmaq istəyirsinizsə, onda Harmonia TV YouTube səhifəsinə daxil olub, abunə olub, bizi oradan da izləyə bilərsiniz. Və əziz tamaşaçılarımız, bugünkü saç düzümmə və makyajıma görə iVip Studiyanın peşəkar kollektivinə təşəkkür edirəm. Və bu gözəl geyinmə görə Nərgiz Butikə təşəkkürlər. Elə isə gələn şənbə eyni vaxtda görüşmək ümidi ilə sağ olun, salamat qalın və həyatınıza hər zaman harmoniya qatın.